Hamınıza salam dostlar. Bugün sizlerle birlikte bu oyunu oynuyoruz. Bugünkü amacımız bugünkü amacımız bu bir patabilden sonraki boss'u. O boss'u açmaktır. Şimdi başlayalım. Onları birleştirmeliyik ki ahırdakine çatabilek. Bakın Frigo kamerayla birleştiğim Lili Layla oldu. Evet, hedefimize çatabilecek mi? Ben bunları ayrı ayrı yığacağım ki. Yani böyle böyük birleşebilecekleri ayrı yığılan balacalar ayrı yığılan. Bu ikisinde aynı olmalıydı bunlar bu Frigo kamera. Ya siz de oynayabilirsiniz, çok meraklı oyundu. Oyunun adını bölümü altta yazmışam, bakabilirsiniz. Eğer serinin devamını istiyorsanız ise başka bu türlü oyunların farklısını oynayabilirsiniz, yorumlara yazabilirsiniz. Altta bakabilirsiniz, neyle birleşəndə o böyük şey olur. Mesela altta Frigo kameradan sonra Frigo kamera, bir tane de Frigo kameradan sonra Lili Layla, sonra lava kasatı nasıl oynayacak, sonra çalıya çalır, sonra bıl patanı, sonra adı neydi? Yadına çıktı ama siz bilirsiniz de yani. Bunu yok bunu değil. Şeydi. Bombardino krokodil bakın. Oha, bakın tun saklı geldi. O dursak da problem değil, tezden canlandırarak hoşunuzu. Nasıl yani? Etkilense sınırlı bir şey değil. Bu Cappuccino Assassino'ya göre o ikisi birleştirilir. Aha, değil. Girmir, hayda. Lili Layla girmir, hayda. Ha birleşir. Onu biz döndürərik, ekran döndər. Ona basarıq, ikisi də birləşər. Ama birinci yırtmalıyıq. Bu ikisi birləşmir, hayda. Bunları döndərsək tun saxlı olur. Bir dənə döndərmək istəyirəm, amma bir dəqiqə. Ya bunu döndərək. Bir dəfə döndərək. Bonika Ambalabu. Alınacaq bu dəfə. Bu dəfə də almadı. Bir dəfə də yoxlayaq görək alınacaq. Alınmır, biz də yoxlamayaq artıq çünki alınmır. Neyse sonra yoxlayarıq. İndi biraz Frigo kameralarına verədik. Orada biraz çabalayaq, orada bəlkə alınır. Baxın burada şey alınmaq güzələdir. Orada bir dənə Frigo kamera olsa alınacaq. Alınacaq. Alınır. Hadi. Hayda. Alınmır. O bir tane döndərək görək alınacaq. Yoxladım da arkadaşlar dostlar video çəkmə yadımdan çıxdı. İndi alınmadan alınmayacaq çünki hangi qıraqda. Olsun, bəlkə belə olmaz, elə olar. Şansımız bəlkə başqa bir olur. Neyse. Ha, belə çox şansımız olduğunu belə baxanda görünür amma neyse. Aslında Lili birleşirsə olmalıyım. Şansımızı deneyək. Ama alınmayacaq. Baxaq. Hadi alındı. Çalıya çarpdıq beşə. İndi hədəfimiz bir dənə çalıyıb bombardino krokodil eləmək. Sonra bombardino krokodil aldı, bir patabildən də boss'u yedik. Haydi keşke atmasın. Neyse. Geçerleri bırak, pisleri bırak. Ay. Bu adı neydi? Adını çıktı. Neyse. Kapı bu arada Kokosini. Bu Kokosini burada olmasaydı Lili'yle lava kasatı nasıl sonraki olacaktı. Yok ne girdir? Bu ne girmir? Lili'yle ne girmir? Bak gir. Uzatıq. Uzatmamaq üçün də bir dəfə çevirək. Çevirdik. Neyse. Uzatmasaq. Uzatma şansımız var. Uzatma şansımız çoxdur. Uduzduq. Uduzmamışıq. Bonika Ambalabu. Hadi, bulduk da. Hop, beşer. Frigo Camelo. Uduzmuyor. Scimpanzini Bananini. Değiş. Bonika Ambalabu. Cappuccino Assassino. Scimpanzini Bananini. Neyse, bir tane basaq. Bombardino Oha. Krokodilo. Bir tane tamamladığımız şey elədik. Bombardino krokodil gəldi. Nə yaxşı? Yaxşı oldu. Amma bunları bura yığmayaq. Bura yaxşılayaq ki bunlar birləşə bilsin. Amma onun üçün bu yaxşı olur. Frigo Camelo. Scimpanzini Bananini. Sen bura. Cappuccino Assassino. Sen bura. Scimpanzini Bananini. Sen bura. Frigo Camelo. Sen yine bura. Of kaşık. Aa, hayda lava kasatı nasıl tutunca. Orada Nita değil, niye Nita? Burası Nita'sın. Scimpanzini Bananini.
Ben niye bunu bıraktım? Cappuccino assassino. Baba. Hadi. Liri lila. Boneca ambalabu. Cappuccino assassino. Boneca ambalabu. Bur baloni lulilolli. Scimpanzini bananini. Frigo camelo. Scimpanzini bananini. Ucuzluk. İndi yine Rave Maker Paris eləyək. Tung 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 sahur. Birləşdi dostlar. Qəşəng oldu. Boneca ambalabu. Liri lila. İndiki amacımız yine bombasını krokodil eləyib bılbıl patapim. Bılbıl patapimdən sonra boss. Yəni ən böyüyü. Scimpanzini bananini. Ən böyüyünü Cappuccino assassino. Bur baloni lulilolli. Onu Boneca çalışacağım. İndi onu görmək Frigo istəyirəm. camelo. Baxaq necədir, yəni nədir o. Əslində mən fikirləşdim bir şey ola bilər. O nə idi? Dəqiqə yazmasam. Bur baloni lulilolli. Scimpanzini bananini. şeydi. La vacca Saturno Saturnita. Boneca ambalabu. Scimpanzini bananini. Ha şeydi. Tripa, tropa, çalala, lila, lila, Bonika, tonton, ambala. sarı, bonika, triple, trouble, krokodina, o ola bilər. O 100% ama bilmem ne ola Bur bilər. baloni lulilolli. Boneca ambalabu. Liri lila. Hayır. Bu neyse çıkmadı. Neyse. Frigo camelo. Ultra Fantelo. Bur baloni lulilolli. Boneca ambalabu. Tung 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 sahur. Neyse o karşılamayacak. Karşılasın olsa bilmem çalınmayacak. Çünkü bu Mardino krokodilo ters dönüyor. Almayacak. Scimpanzini bananini. Bunu bunun başına at. Yoksa bunun başına at. Bunun başına at. Frigo camelo. Ultra Fantelo. Cappuccino Yanlış değiller. assassino. Frigo camelo. Ultra Fantelo. Boneca ambalabu. Frigo camelo. Of. Başa. Frigo camelo. Ne yapacağım? Boneca ambalabu. Hadi. Frigo camelo. Uğraşmak istemem ama ne olsun. Yine River Maker Paris'e getir hadi. Trallallero trallallà. Çalalero çalala elədik. İndi çalı çalı Bombardino krokodil eləyib. Bombardino krokodilonu bıl patapim sonra boss. Boneca ambalabu. Bur baloni lulilolli. Liri lila lila. Bur baloni lulilolli. Cappuccino assassino. Bir Boneca de adam ambalabu. şimdi şey gelsin. Ne oldu ya? Frigo camelo. Şeyler. Scimpanzini bananini. Boneca ambalabu. Geldi. Scimpanzini bananini. La vacca Saturno Bu Saturnita. defa inşallah bıl patapim eleyebileceği diye umuyorum. İnşallah. Scimpanzini bananini. Bur baloni lulilolli. Bunu da. O da sonra yine River Maker Paris'e gelir. Geçer. Bu defa bir patapim oldu. İndi yine bir patapim yiyeceğiz sonra boss. Sonra da hedefimize çattık. Scimpanzini bananini. İndiki hedefimiz bir patapim. Bir patapim değil hadi siyo. Frigo Bunun camelo. üstüne basak. Yine bas. Olmadı neyse. Zaten değil. Bur baloni lulilolli. Liri lila lila. Scimpanzini bananini. Cappuccino assassino. Bur baloni lulilolli. Scimpanzini bananini. Frigo camelo. Bur baloni lulilolli. Boneca ambalabu. Frigo camelo. Bur baloni lulilolli. Scimpanzini bananini. Boneca ambalabu. Biz ne kadar ki bu oyun böyle yaxşı Boneca yaxşı ambalabu. geçirdik. Qabağa. La vacca Saturno Saturnita. Burası çok karışık. Karışık olmasa daha Scimpanzini çok bananini. güzel. Bur baloni lulilolli. Frigo camelo. Scimpanzini bananini. Çok karışık oldu. Çok karışıktı. O, Liri lila lila. böyle bir şey olacağını inanmıyordum. Oldu yaxşı. Frigo camelo. Boneca ambalabu. İndi biz River Maker Place desək. Biz bu patentini alamayacaq. Tun saxlı olmaz. Ama bu düzmə. Nədir? Hayda. Neyse. En azından indilik. İndi olmasa da elimizde bir tun saxlı var. Biz ama indi olsa biz uduzacaq da olsa. Orada uduzanda ikisi birləşəcək. Və tun saxlı olacaq. Boneca ambalabu. Bu oyunu oynamaq üçün ağıl lazımdır. Cappuccino assassino. Qəşəng. Scimpanzini bananini. Evet. Boneca Hayır. ambalabu. Yes. Frigo Yes. camelo. Qəşəng. Liri lila lila. Bu dəfə yaxşı qeyd gedik. Uduzma şansımız da var. Bur baloni lulilolli. Boneca ambalabu. İndi uduzacaq. O da uzaq. Nəysə River Maker Paris edirik. Birləşdik və tun saxlımız oldu. Çox qəşəng. İndiki hədəf şey çalıya çalıladı. Qəşəng. Boneca ambalabu. Scimpanzini bananini. Frigo camelo. Scimpanzini bananini. Cappuccino assassino. Boneca ambalabu. Boneca ambalabu. Scimpanzini bananini. Liri lila lila. Ha, indi lava kasatını satıyoruz var elimizdə. Oo, qəşəng. Necə oldu o görmədin? Frigo camelo. Nə qəşəng oldu, həkli zarfasız. Cappuccino assassino. Ay Allah bomba kimi. Scimpanzini bananini. Liri lila lila. Çox bombastik oldu. Frigo camelo. Cappuccino Yine assassino. Lili yayınlarından büyük olsa. Bur baloni lulilolli. Hadi geç, iyi geç. Boneca ambalabu. Scimpanzini bananini. Bu dəfə biraz pislədik, amma hə, Frigo düzəltdik. camelo. Scimpanzini bananini. Cappuccino assassino. Bur baloni lulilolli. Scimpanzini bananini. 3 dənə Lili layla var. 4 dənə olsa, tun saxlı gəlir. Amma 4-cü. Neyse bir dənə River Maker Paris edirik. La vacca Saturno Qəşəng. Saturnita. Lava kasatını saturnita. İndi onları birləşdə, tun saxlı. Sonra çalırlar, sonra bombardino krokodilo. Sonra da böyle patapim. Oyun biraz uzadı ama olsun. En azından boss'u görebiləcək inşallah. Frigo camelo. Uzun ama olsun. Tung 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 sahur. Frigo camelo.
Qəşəng ton saxır. Bunların hamısı çox qəşəngdir. Heç birisi olmasa çox qəşəng görsənir. Neyse. Boneca ambalabu. Lili lila. Bəxtim, mənim bəxtim yoxdur. Neyse. Frigo camelo. Bunun başına düşməz. Oo, çok qəşəng oldu ya, Allah çok qəşəng oldu. Bu bax bu ikisi Frigo kamerayla birləşsə, Lila ilə, bu ikisi birləşsə, lava kasasından satılınca. Olmayacaq, almayacaq. Bir dənə də, iki dənə də Lila lazımdır mənə. İki dənə də olsa oyun qurtara bilər. Nə fikirləşim? Hə, olur. Bur baloni luli lolli. Neyse, alına bilər, almaya bilər. Hadi baxaq, Ege heyvanı yaparız. La vacca saturna. Demişdim olmayacaq. Bir dənə də lava kasasından satılınca lazımdır. Bir dənə də olsa siyah. Yox, bir dənə bombardino krokodil ya, bir dənə bombardino krokodil lazımdır. Lili lila. Chimpanzini bananini. Ucuzluq, olsun. Bombardino krokodil oldu. Bu tam yaxşı bir şeydir. Bu işi sondur. Bu son olmayacaq, 2-3 dənə də olacaq. Amma 2-3 dənə olduqdan sonra oyun bitir. Yəni boss. Finish. Hədəfimizə çatacaq. Boneca ambalabu. Lili lila. Frigo camelo. Frigo camelo. La Che c'è? vacca saturno saturnita. Boneca ambalabu. Frigo camelo. Chimpanzini bananini. Frigo camelo. Chimpanzini bananini. Lili lila. Frigo camelo. Bulda fantezya ne kadar diyeceğim. Chimpanzini bananini. Chimpanzini bananini. Boneca ambalabu. Frigo camelo. Geçek. Tung tung sahur. Geçək. Bir dəqiqə. Bir dənə ton sahə olsa, hər işə bilin. Frigo camelo. Lili lila. Bu niyə bu qədər şagird düşür? Neyse. Cappuccino assassino. Chimpanzini bananini. Frigo camelo. Yo, adalaşma. Bur baloni luli lolli. Chimpanzini Ne oldu, bananini. çıxmamışdı ki, neyse. La vacca saturno saturnita. Bu alanı qəşəng edirik. Frigo camelo. Qəşəng etsin, botu çatacaq. Chimpanzini bananini. Boneca ambalabu. Lili lila. Bu dəfə bir dəqiqə. Hə, başa düşdüm. Bur baloni luli lolli. Maalesef lazım. Bur baloni luli lolli. Chimpanzini bananini. Frigo camelo. Yox da, yox. Bir dəqiqə, uçmamış axı. Şimpanzi mani başı çıxıb. Amma kapitän sosunu çıxmıyor. Baxın, necə uçuram ya. Tralalero tralala. Qəşəng. Bir dəfə çalır. Qəşəng. Bur baloni luli lolli. Frigo camelo. Boneca ambalabu. Lili lila lila. Bur baloni luli İndi lolli. dostlar, Frigo mən camelo. indi nə qədər uduzmuşam, istəyirsinizsə, o nə qədər uduzmuşamsa, hamısını mənə deyə bilərsiniz. Bilməm, 14-dən uduzdum, 20-dən uduzdum, nə qədər uduzdum bilmirəm. O mənə deyə bilərsiniz hamısı. Ya bilim ki, mən nə qədər uduzdum. İlyas mən YouTube-dan baxaram, amma belə dəqiq olsun da bilin. La vacca saturno Birləşik saturnita. Lava Saturn Saturnita oldu. Lava Saturn arasındakı dünya, Squid Game'in arasındakı o ip atlama oyunundakı o arka görüntüsünün hoşluğu nəsə benziyor. Cappuccino assassino. Bax, o aşağıda bir yer var dostlar. Oradakı alan boşdur. O Cappuccino Assassin niyə düşmür? Niyə düşmür? Frigo O camelo. düşsə çox qəşəng olur. Uduzma, hadi. Frigo camelo. Ne birləşən, Lili birləşən, lila birləşən. lila. La vacca Bir saturno dəqiqə, ton saturnita. saxı gələcək. Boneca ambalabu. Frigo camelo. Çıxma. Yox. Bur baloni luli Uduzuq, lolli. uduzuq. Tung sahur. Bu dəfə ton saxır. Baxın, 2 dənə də Lava Saturn Saturnita olsa, oyun işi bitir. 2 dənə Lava Saturn Saturnita'ya ehtiyacımız var. Və o orta alan çox boşdur. Ola niyə? Birisi düşmür. Artıq düşün orada, düşün. Bananini. Cappuccino assassino. Düşsün ki, oyun biraz alana çıxsın. Çox doldu. Yəni dolğun. Neyse. Bur baloni luli Yok. lolli. Chimpanzini bananini. Qəşəng. Camelo. Yox. Neyse, problem deyil. La vacca saturno saturnita. Lava Saturn Saturnita Boneca bir dənə də ambalabu. olsa, Frigo siyah camelo. oyun bitir. Onu çox maraq, necə deyim, Bur baloni luli lolli. oyun çox maraqlı. Mən necə çatım. Amma yiyəməm. Boneca ambalabu. Lili lila lila. Allah. Frigo camelo. Hadi. Chimpanzini bananini. Bir tane böyle kapalı. Ne olur. Yok da. Ya bir dakika. Alınır. Tripa tropa tralala. Lili lira tung tung sahur boneca. Tung tung tralalelo tripi tropa krokodina. Oyda dostlar. Hedefimize çattık. Vallahi hedefimize çattık. Ama belə bir problem var. Niyə bu kameranın üstündə bombardino krokodil var? Əslində olmamalıdır, yox ya. Amma niyə belədir? Biraz qarmaşıqdır. Çox xoşuma gəldi, oyun bitdi. Nə qəşəng. Hədəfimizə çatdıq dostlar. Bu qədər idi. Buraya qədər izlədiyinizə görə çox təşəkkür edirəm. Abunə olub like atmayı unutmayın. Rəylərdə hansı bu belə haritalar oynamamı istəyirsənizsə, yorumlarda belirtə bilərsiniz. Çox sağ olun, təşəkkür edirəm. Görüşürüz. Sağ olun. İzlədiyinizə